Bir gün canavar iti danlayaraq ona deyir: "Ey əmi oğlu, insan oğlunu necə birisə kimi tanıyırsan?" İt cavab verir: "Onlar bir kimsəni təhqir etmək istədikdə ona köpek, it deyirlər." Canavar soruşur: "Sən heç onların uşaqlarını yeməsənmi?" "Xeyr." "Heç onlara vəfasızlıq etməsənmi?" "Xeyr." "Heç mənim hücumlarıma qarşı onları qormusanmı?" "Çox qorumuşam." Cənavi soruşur. İnsanlar bacarıqlı birisini necə adlandırırlar? İt cavab verir. Canavar adlandırırlar. Biz sən itə ən başından bəri canavar qalmağı nəsiyyət etmədimi? Bax əmə oğlu, mən onların uşaqlarını öldürmüşəm, qoyun quzularını parçalamışam, qəfələrlə vəfasızlıq etmişəm, buna baxmayaraq onlar hələ də öz qəhrəmanlarına canavar deyə xitab edirlər. Əm oğlu, sən bir şeyi öyrənməlisən. Həqiqi vətəndə insan oğlu öz zəlladını ucaldırıb ona qulluq edir. Lakin ona vəfalı olanı isə alçaldıb aşağılayır.